telefonumuza müraciət edən Rəşad Səfərov bildirir ki, o Finoko bank olmayan kredit təşkilatından 40 min dollar nağd pul vəsaiti götürüb və aldığı kredit məbləğindən rəsmiləşdirilməmiş komisyon haqqı olaraq 6600 dollar ödəyib. Daha sonra aybayı nəzərdə tutulmuş ödəniş edib. Lakin bir müddət sonra maddi vəziyyətinin çətinləşməsi və devalvasiya səbəbilə ödənişə edə bilməyib. Nəticəsində Finoko Bok tərəfindən məhkəməyə verilən vətəndaş 72 min manat civarı borçlu olduğunu öyrənib və bunun nəticəsində də evini satmaq qərarına gəlib. Evini alıcı tapdıqdan sonra Finoko Bok'un nümayəndəsinə zəng vuraraq sözü gedən məbləği ödəyəcəyini bildirib. Həmin şəxs isə qarşılığında vətəndaşa hərac keçirərək onun evini 130 min manata satdığını bildirib. Vətəndaş isə özünün bu məsələdən xəbərdar olmadığını, poçtla bildiriş göndərildiyi iddia edilsə də belə bir bildiriş almadığını bildirir. Hətta daha sonralar Rəşad Səfərov qalıq olan məbləği ödəmək istəsə də Finoko Bank olmayan kredit təşkilatı rəsmiləri bunu qəbul etməyərək evi istədiklərini bildiriblər. Təfərrüatlar video reportajda. Finoko Bank olmayan kredit təşkilatından pul götürmüşəm 40 min dollar. Orada necə götürmüşəm? Onların danışığı olub, hər şey göz yumublar, neyə borcum var, neyə yoxdur. Şapka deyilən bir şey var, şapka ilə veriblər mənə. 40 min dolları 3 gün ərzində gəldilər, 3 gün ərzində mən bir dəfə də görürəm ki, 3 gün ərzində hər şey hazır gəldilər. Getdik, deməli, notarusa 40 min dolları oradan götürdük. O, mənə şərt bağladılar. 40 min dolları götürəndə orada onların şapkasını 6600 dollar onlara verdim. Özə səhv edəmirəm, təzə bazarın yanında Parabay var, deyəsən Parabay'dan götürdülər, o öz yerlərini götürmədilər. Plus ay bu ay ödənişlər, yavaşa başlayayım ödəməyə. Orada deməli o kimlər idi, o müəllimlər deməli. Rəşad, bir Rəşad idi orada, bir də xanlar. Bu işi mənim üçün görənlər. Onlara verdim pulu. Sonra devalivasiya oldu, biraz çətinlik oldu, biraz ailədə mənim xəstələrim var. Mən bir işə görə götürmüşdüm, iş görürdüm. Bu yandan o işi bağladılar, yəni belə bir şeydi, bağladılar. Ona görə mən çarəsiz qaldım, az-az başladım ödəməyə. Onlar da başladılar, məktublar yazdılar ki, tərəfuzluq edirsən, belə edirsən, bu olmaz belə. Çağırdılar, sonra bir müddətdən sonra ki, filan qədər ödəb qabaqcadan, yenə də əvvəlki ödənişləri edə. Dedim, eləyə bilmərəm də, yəni ki, xırda-xırda eləyim. Dedilər, yox. Verdilər mənə məhkəmələrə. Məhkəmələrdə də ki, çağırdılar, iştirak edirdim, udurdular, mən də vəkil tutdum. Vəkil deyirdi ki, mən belə təşkilat görməmişəm ki, işi göndərmək istəyirəm deyir, araşdırmayı da orada 6 aylığa ya 5 aylığa ki, ekspertiziya. Ki, deyir, yox, hakim ancaq onlara tərəf danışır. Hakimlər ancaq onlara tərəf danışır. Bunu mən də araşdırmışam, bu deməli, düzdür, mən bu bank böyüklərinin adlarını bilmirəm. Demək, mərkəzi bankının böyüyü Elmar. Elmardır, onun bankıdır. Bank olmayan kredit təşkilatıdır. Onun deyil, qardaşı ilə bölüşürlər bunlar. Orada ağa deyilən bir, deməli, bankı idarə edən ağa var idi orada, ağa. O özü mənə çağırdırdı, deməli, gedişmələr olanda. Çağırdı, qeydi ki, bu ödənişləri sən verə bilməyəcəksən. Sən nə eləmək istəyirsən? Dün, valla, mənə vaxt verin yavaş yavaş. Çünki mən götürmüşəm, deməli, özümü fikirləşim, mən dollar götürəndə 1 ma 5 qəpi ilə götürmüşəm. Birdən-birə neçə ay, 3-4 aydan sonra qalxdı oldu 1 ma 70 qəpi. Mən necə ödəyə bilərəm o pulu birdən-birə? Dün, biraz mənə vaxt verin, biraz mən... O demək deyil ki, mən bu pulu ödəməliyəm ki, bunun evi mənim özümdə qalsın da. Bilirəm, bax, evi girov götürüblər. Biraz vaxt verdilər, arada 500 min ödədim, gördüm, yox, verdilər məhkəməyə, biraz 20 min ödə, dedim, 20 min ödəsəydilər, əvvəldən mən işimi bilərdim, mən bağlayardım bankı. Verdilər məni məhkəmələrə, sonra bir təzdən çağırdı məni, dedi ki, biraz vaxt verir sənə, axırıncı vaxt. Deməli, dolları vurdu manatla, 72 min nə qədər orada deməli, manatla borcum çıxdı. Dollarla 42 min nə qədər idi, belə o, mən hesabı dəqiq bilmirəm. Dedi ki, 2 min də keçirirsən üçün, gel 70 mini evi satırsan, neynirsən, bu vaxtı veririk. Deməli, mənə 2019-cu ilin yanvar-fevral ayına qədər vaxt verdi.
Dedi, bir sərzat kesilecek, o da diyandırılır, ya biz deydi. Mən də məcbur oldum, açığı deyə bilmedim ki, bu ailədəki bu vəziyyət belədir. Məcbur oldum evi satmağa burada ki, bizim evdə görürsünüz da, mərkəzdədir. Biz burada yaşadık, 74-cü ildən yaşayırıq. Mən demək olar 3-cü sinifə gələndə, yəni ki, burada köçmüşük. Əvvəl dede-baba evimiz də burada olub, təzdən köçüb, qayılmışıq təzdən bu evlərə. Nə sözümün qısası, bunlar deməli 70 mini də danışdım, evi 130 minə. Deməli behləşdim, dedim behi o şərtlə verirsən ki, gedək, bankı bağla, kupçanı keçirdim adlı. Biz zəng elədik banka ki, həmən o ağa dediyim o hansı ki o bankın işlərini o görür, orada böyük kim oturur. Dedim ki, ağa mənim, biz 70 mini götürüb gəlirik. Dedi, yo, 70 bin olub, ucaya 130 bin. Dedim, ne danışırsınız? Bizim danışığımız olub 2 ay bundan qabaq, 1 ay bundan qabaq, 2-ci aya gedirdi da burada. Dedi, yo, biz artık hər rast keçirilib. Dedim, bu deyirəm, necə hər rast keçirilib? Siz düz ki, hər rast olsa biz deyirik, yəni narahat olmayın. Öyle de ki, necə deyim ki, adamın qabağına hələ çıxırlar ki, deyirsən ki, hər rast bu sənin bir çökönündən tanıyan qovumdur, çayını əyləşirin, belə narahat olmayın. Biz sizə kömür. Dedim, necə hər rast keçirdim ki, mənim hər rastdan xəbərim yoxdur. Hə, evvə deyir, sizə gəlib bildirişlər, biz nədir onadır, evdə qəbul ediblər, sonra postdan nədir yerin... Bu Space TV-nin yanında oluram, bir 100 addım da ora bizim postdur. O postun öz işçiləri var ki, bu əraziyə məktub paylayın, mən onlara kömək edirəm. Necə olur ki, bu bina 45-50'nin binasını tanımır. Deməli, daha sözünün birini qoyub, birini danışıram. Məhkəmədə hakimə götürüb kimliyimi göstərirəm ki, möhtərəm hakim, baxın görün, onlar göndərdiyi bildirişlə mənə, buradakı mənim imzam düz gəlir, baxıram da. Heç hələ bir ki, bu adama bu sözü demirlər. Çünki pulu oturdublar onun dibinə, onu görə demir. Bir nəfərə göndərdilər, vəkil kimi güya onların nümayəndəsidir, dedi, mən nümayəndəyəm. Ona da deyir ki, hakim deyir ki, bu deməli, yoldaş, pulu ödeyeyim de bu. Demeli sözüm birini deyim. Yani ki, ben evvelden danıştığım kimi de. Bunlar pulu götürmediler. Ben gittim icra hakimiyyatına, icraya. Sözümü danıştım. Dedi ki, onda biz yine gidip pulu ödeyersiniz. Pulu getdi ödedik. Pulu getdi ödedik. İcranı da mədə verdiler məhkəməyə təzdən. İnanırsınız ki, o pul orada 1-3 ay kaldı. Onlar pula yaxın durmadılar ki, bize pul lazım diyor. Hakim deyir ki, bu adam durub deyirəm ki, evde xəstəm var, mənim yaşlı adamlar var, özü də görürsün, yəni xəstələrim var, 90 yaşında dedem var, ikinci qrup bacım var, mənim əlil. Mən bunları çölə atası diyorum ki, mən də bilirəm ki, pul ödəmək lazımdır. 70 min demişdi mənə manatla, mən çördüm o qətnamədə nə yazılıb, 42.500 qədər, onu da ödədim. Adamın Allah, izahatı deyir ki, nə var onu ödədim, getdim ödədim də. O pul orada 1-3 ay kaldı, o pulu götürmədilər ki, biz evi istəyirik. Hakim bir ona ki, siz bu adam evin pulunu verib də, ne istəyir, biz evi istəyirik. Onların sözü üstündeydi, onlar əllərində əsas tutmuşlar ki, görməyinlər, o əsas tutmuşlar ki, deməli, hər rast kesiləndən sonra biz götürüb pulu ödəmişik. Mənim hər rastdan xəbərim yoxdursa, mən nə bilim ki, hər rast kesilsə, mənim xəbərim olsa, pulu orada ödəyərəm də. Dələbeyliydi, nədir, mənim evimi gəl əlimdən al, mənim ailəmi at küçəyə bu insan sataşmaqdır, pulu ödəyirəm. İndi deyirəm, nə istəyirsən? Gah düşdülər 120-yə, gah düşdülər 110 minə. Mənim bir vəkilim var, gelib danışır. Bunlar nə istəyirlər? Mən belə bir bank görmürüm. Ben olmayan kredit təşkilatıdır. Əlimdə də oyunlar gelmişəm, axırda ərizə yazmışam, məktub yazmışam, mərkəzi banka ki, öyrənim bu nə bankdir. Dünən gelmişəm, bir sənəd almışam o bankın. Ha, yazılıb orada ki, yəni bu evləri girov götürmək onların deməli haqları yoxdur da. Yəni belə bu lorud deyirəm. Yəni ipoteka pul verə bilərlər, girov götürə bilməzlər. O sənəd də almışam dünənlər əlimdədir. Məhkəmə gedir. Deməli məhkəmələr qurtarmamış. Yəni ki, qurtarıb məhkəmələr bunlar deyir ki, bizdə deməli ali məhkəmə qurtarandan sonra qüvvədə qalır deyir qətnamə. O ilə biz sizi gəlir evdən çıxarmalıyıq. Apellyasiya məhkəməsinə mənim vəkilim müraciət edib, yazmış, oturub gözləyirəm ki, mənə Hasan çağırır deyirlər. Bir də xəbər tutmuşam ki, qətnamə çıxıb. Yenə də o variant. Nə yazılıb bu qətnamədə?
Qətnaməni görə niyədir ki, pulu qoyub təzədən götürülür ki, pandemiya vaxtı düşdü, pulu çıxarmalı oldu, götürmürlər. Biz dik prosesləri qutaraq şöyle bahane edirlər ki, şimdi pulu ödəmişəm, niyə götürmürsünüz? Yəni ki, hərcdən sonra ödənilir pul. Pulara ev lazımdır. Ondan başqa, bax, bu günləri Google-a girmişəm, orada mənim kimi bir şəxs ailəsini çölə atıblar. Yazılıb, ha, mənim kimi 5000 şapka alıb, Teladur'da yazılıb Google'da. Üstü göstərirəm. Ayda qalıb bayıq. Ya atam xəstəyidir, pul götürdüm. Sonra dedilər, bir belə xırda-xırda ödəm. Başladım ödəmə. Bir də gördüm, icraçı qapını deyir. Günlüvarı bank axtarırdım. Balı o deyib, bilmirəm ki, o nə tər oldu. Yo, faizləri də aşağı dövdü. Tutursa təcili pul lazım mənə. Şapka ilə verir, orada məcbur oldum ki, indi bu işimin gedişatından eybi yoxdur. Bu yandan ziyan çəkirəmsə bu yandan. O yandan da elə bir ki, mənə udar deydi. Ona görə mən yoxsa ki, elmi qoymazdım. Mən bilirdim ki, mən uzağı il yarımı iki ilə bağlayacaqdım. 5 illik götürüm. Hələ mənə onlar çox verirdim, istəmirəm. Dedilər 60 verək, 70 verək. Dedim, istəmirəm, mənə 40.000 bəsdir. O 40.000 indi gəlib çıxıb məndə. Deməli 42.500. Hələ ödəniş deyirəmişəm, 42.500 manata. Pulu da götürmürlər ki, evi istəyirik. Ali məhkəmədə olub, olub. Ali məhkəmədə orada listən bilmirəm hansı hakimin adı yadımdan çıxıb, hakim çıxış elədi orada, elə sevindim ki, qurban Allah, yəni belə ədalətli hakimlər olur. Var orada da hansı hakimdir. Çünki ondan sonra belə nifrətim oyanıb. Dedim, gör nə yaxşı, öldü ki, orada, ali məhkəmədə onların orderi yox idi çıxış eləməkdi, o qarşı tərəf. Orderi yox çıxış eləməkdi, mənim vəkilim bir ki, sizin ixtiyarı, orderlər yox idi çıxış eləməkdi, oturub qulaq asırdılar. Hakim durub deyir ki, bu insan ödəyib, niyə yola vermişsiniz? Belə, dedim, nə yaxşı? Dedim, mən də durdum sözümü dedim, öz vəkilim, orada oturub, bana belə danışmır. Aralandı, müşavirə keçirdilər. Dedim, deyir ki, qalsın qüvvədə. Baxıram, pulu alıb axı, o da danışmır. Fakt sən özün danışığından deyirsən ki, möhtərəm hakim, pulu almışam. Bu hara gedəcək bunun axırı, bu cəmaatı niyə incidirlər? İndi o, bancın o sözü oldu ki, gəl evi ver mənə, sənin ailə atım küçəyə, gəl mənə savaş. 10 gün bundan qabaq hücum eləmişdir evin üstünə. Bank. Gəlib tökülüşüblər iki maşın ki, bu ay olub ayın deməli 10 gün ayın 8-də görürəm tökülüşüblər. Rəhbər deyir ki, evi boşaltdım. Sənin rəhbərin olar. Mən dedim dövlətim rəhbərimdən sonra ikinci rəhbərimdim. Evdə atamdır, xəstə yatır. Sən ged rəhbərinlə. Mən atamı küçəyə ata bilmərəm dedim. Rəhbər deyir ki, evi boşaltsınlar. Evi də üzrüstə məhkəmələr qutarmıyor, götürüb evi keçirdiblər atlarına. Kupça mənim adımadır, dedi, atam o vaxtı mənə hədiyyə kimi verdi. Götürüb mənim adımdan çıxardıb, məhkəmələr geri gedər, mənim çıxarışımı keçirdiblər atlarına. Bu nə deməkdir? Saxta yox, mənim bilməm hansı yollam, yox, həqiqətən də mənim getdim, inanmadım. Getdim o çıxarış yerinə, yoxlatdırmaq istədim ki, görüm adımdadır, bir sənət istədim. Dedilər ki, sizin adınızda deyil ki, çıxarış. Dedim, nə deyil, dedi, kimin dedi, deyə bilmərik. Götürüb kupçada, yəni çıxarış deyilər, çıxarışı keçirdim atlarına. Rəhbər deyir ki, vaxt verməm, evi boşaldı. Tökülüşüb gəliblər. Sənin nə ixtiyarın var ki, hələ məhkəmə qutarmayıb? İndi bu yandan da məhkəmə, Konstitusiya məhkəməsindədir, dünən getdim, xəbər bildim. Orada telefonla zəng edirsən, deyirlər də yuxarıdan. Orada müəllimdir ki, iş hakimlərdədir. İndi hansı hakimlərdədir? İcraatdadır. Hə, icraatdadır. Hakimlər orada eşitdiyimə görə hakimlər oturur. Yəni ki, valla mən, necə deyim üstə, bu, indi hamı görür də, hamı kasıbsızla dolanır. Mən indi ki, bu yaşımda, bu ailə atım çölə, mən başlayayım. Bu nə deməkdir? Bu insanlar niyə bunlar bu günə qoymazdır? Bu, yəni, bu, hara baxır bu qurumlar? Ki, bu günə bank olmayan kredit təşkilatı. Bugün tapmışam, bayağı dedim sizə ki, bir ailəni atıblar ki, yazıb kimədir, qardaşlar, iki qardaşındır, bölüşdürürlər. Milli bankın kimdir o böyüyü, o Elmardır kim? O ilə o qardaşıdır bu eləyən. Bu nə deməkdir? Bu özbaşınalıqdır, nədir? Niyə buna baxan yoxdur? Zəng şey elədim, nədən adıdır, şikayət elədim o vaxtı prezidentə, Mehriban Əliyevə getdim, sonra mənim Murtuz Ələsgərov, oğlu Fuad Ələsgərovdur, onun qəbuluna getdim, onun o
Yani ki onun köməkçiləri qəbul edir. Nə danışdırdım, pul ödəmişəm. Narahat olma, babi de gördüm. Sənət gəldi ki, qalsın qüvvəsində. Ne deyən qalsın qüvvəsində? Bu nə deməkdir? Bu nə deməkdir? Burada qayda qanun yoxdur. Nə deməkdir? Dərəbəylikdir. Mən də üzr istəyirəm. Mən də nə yalvaran adamam. Nə də ki, üzr istəyirəm qabağımdan ya bu. Bunun axırı yaxşı olmayacaq. Sən o ağa oturmuşsan ne orada burada ağalıq edirsən. Allahın da olsun səni palan yerinə çür. Mən sən ağa olarsan, mən səni palan yerinə qoyaram. Ağa var oturub orada həmin bu onu oturdublar Yurqurafqan edən. Həmin o bank olmayan kredit təşkilatı Finoqlu. Orada ağa oturub bilgəli balası, bilgəlilərin adını batır. Özü bilgəli balası, bilgəlilərin adını batıran. Səni mən sonra gələcəyinə palan edəyərim eşiyə. Sən mənim ailəmi istəyirsən ki, çölə atasan evi götürsən. Bu nə deməkdir? Hansı zamanda yaşayırıq biz? Gəlib lağoyun qapıya, evdəkilər də, şey, mənim üzr istəyirəm, bizlərdə biz qapıya özümüz gedirik, yəni dükkanı, bazarı özü çıxıb yoldaşım qabaqlarına girib belə və sənin nə ixtiyarı var, bank? Bank sənə otur yerində. Mənə deyir ki, bu rəhbər, hə, döyüb girib içəri, sən kimsə? Yəni bu qədər belə özbaşınalıqdır. Bu yuxarıda oturanlar niyə baxırlar, Yəni bu işıqlandırıcı bu nədir də bu nə deməkdir? Adəti qurumlara oldu mənim sözüm ki, indi işim dedim ki, konstitusiyadadır. Yəni orada da indi ədalətlə baxılacaq, baxılmayacaq. O da onların necə deyirlər ki, qaldı insanlığı. Mən bilmirəm. Çünki mən o etaplar ki keçirəm, gec-gec nifrət edirəm ki, bu nə deməkdir? Yəni insana qiymət verilmir burada. Ailə müqəddəsdir. Svitoy deyirlər. Ailəni sən at üstə edəmə, mənə kimi ailələr çoxdur Azərbaycanda. Bələnçi, bu eşitdiyimə görə bu bank olmayan kredit təşkilatı, bu rayonlarda da şaxələnib açırlar. Neçə yerdə açıblar. Deməli, bunlar ancaq mənzili əldən almaq üçündür bunlar. Deyirəm sizə ki, mənim xəbərim olmadan hər rast keçirilir. Deyirəm ki, sən mənə dedin ki, sən pulu götür gəl. Bu nə demək? 70 mini mən gücdən düzəldim. Sən mənə deyirsən 130 min, elmi danışmışam ki, verin bu, yaxşı bir insan biridir. Deyir 130 min pul verməlisən. Sonra biraz keçdi, biraz aşağı dedik. Bu nə demək? Zamanla oyun oynayırlar. Yəni ki, bu belə olmaz. Bu mənim o, necə deyək, yuxarı təşkilatlara sözüm odur ki, yəni ki, qurumlara, bu belə olmaz. Bu, yəni ki, bunlara baxsınlar, öz başqanlıq baş gedib gedir. Yəni ki, tanıdığım 3 nəfər məndən başqa 2 nəfər də var ki, bu və həmən bank olaraq çölə atıb. Dedim də, bu günlər girmişəm, oxumuşam, baxmışam, ya mikrorayonda, məmasi mikrorayonda, ailəsini, atası xəstə olub, pul götürüb maliciyə, xırda-xırda verib, yazıb götürüb, bir də gördüm ki, icraçılar qapımı kestirir. Eyni, 5 min də şapka verir. Mən vermişəm 6600, o mən 35 min götürüb nə qədər atıblar. Bu nə deməkdir? Valla o bursu baylarda mən, yəni ki, mənim Unibankə o vaxt borcum olub. Allaha and olsun deyirəm, zəng edirlər ki, mənim 100 maddə sonma sözə. Bunlar bir şey deyirəm, azğınlaşıblar bunlar. Azğınlaşıblar bunlar. Pul tutub bunların gözünü. Yəni buna baxmalar, bunu ya cəmaati, mərdi qova o namə edilmək olmaz. Mən ailəmi səhər atdım bayla. Mən kiminizin düşmənçiliyirəm, bu nə deməkdir? Deməli, bu ailə atıldı küçəyə, bu ailə dağıldı da, deməli. Mən bu yaşımda, o deməli, mən ağıllı bir insanam, mən o mənə də qoymadım ki, yəni ki, mən deyim, işimi görürüm, gələcəyim üçün, olmadı, qalxdı dollar, devalivasiya oldu, dollar qalxdı, yəni verə bilmədim. Özü də ki, 5 illiyə almışam, 5 il tamam olmamış üçün verdilər məhkəməyə qətnaməni keçirdilər, bu nə deməkdir? Yəni ki, bu, çıxar. Mən 2015-də almışam, 2000-ci ilə qədər. 2015-də almışam, 20-ci ilə qədər. Hələ 20-ci il olmamış məhkəməyə də verdilər, keçirdilər datlarına. Bu, deməli, öz başınalıqdır da. Buna baxan yoxdur. Buna bir çarə tapsınlar. İndi bu, məndə sənət var. O sənət üzrə də demirəm, o mərkəzi banka müraciət edirəm. Hə, müraciət edirəmişəm. Onun yollayıblar mənə. Dünəndə getdim, onu da aldım. Yəni, o filialı var da, o köhnə. Oradan cavab verilib ki, yəni ki, bunlar bu bank olmayan kredit təşkilatı evləri girov götürmək haqları yoxdur da. Yəni, hələ çıxır ki, bunlar hamısının gözünü pulla örtürlər də. Deyirəm, üstə ki, ali məhkəmədə
O ağbaş bir insan idi, ağsaqqal, öyle eşittim ki, yaxşı bir, yani ki, ədalətlə baxıcı. Durdu, elə danışdı, dedim, ay Allah, gör, bu nə yaxşı mənə tərəf, xeyrimə danışır. Deyir, qalsın qətlamı qövbəsində. Aa, baxıram, gedin deyir, bayla, deyir, barışında. Dedim, bayla, barışında, sənə yomruş gəlirəm mən. Yəni, görürəm ki, mənə tərəf danışır, mənim xeyrimə. Obursun da deməli o qarşı tərəfə vəhşi danışmaq ixtiyarı yoxdur, orderi yoxdur onun. Məni yandıran nədir? Bu özlərindən mən hər zaman iştirak eləmir. Hər zaman keçirdiblər. Deməli 15% bir salırlar, 25 bir salırlar, 35 bir salırlar evin qiymətini aşağı, banksoru götürür özünə. Yəni hər zaman da burada əli var. Bu çox evlər yıxır. Hər zaman da burada əli var. Onlar pul ödəyirlər. Bəs niyə mənə deyir 70 bin get pul tap götür, sonra 130 bin ver. O demək deyir ki, yəni evi boşaltdı, yəni ver mənə. Bunlar yəni insanlar bu qədər azğınlaşıb. Fikirləşmirlər ki, milləti bayra atmaq olmaz. Bir uzağı yox, bir necədir, əlçik olan yeri gələndə o pulların azını da görmüşük, çoxunda baxıram, görmüşük, hansı ağalarsa gəlir, özü ağa olmayan oturub orada deyir ki, mən deyəndir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.